Hər kəsin günü uğurlu olsun, əziz izləyicilər. Bu gün sizə Zabrat dairəsi Seyid Marketin yaxınlığında 2 sotda 3 otaq paket kupçalı bir evimizi təqdim eləyəcəm, əziz izləyicilər. Evimiz hazır ipotekadadır. Kim istəsə ipotekadan da yararlana bilər. Ev yerdən kürsülü, dörd tərəfdən qoşadaşlıdır. Evin hər bir tərəfindən də keçid eləmək olur. Gördüyünüz kimi belə navesdir, maşın girən qapısı, jalüz qapı. Evimiz koridor sistemlidir. Evimizi sizə göstərə-göstərə şərtlərimizi də izah eləyim. Demək, da, ipoteka ilə ilk ödəniş 63 mindir. Aylıq 475 manat idi deyəsən. Burada qonaq otağımızdır. Nağd satış amma 22 ili də qalıb. 22 il 8 ay hardasa belə. Nağd satış amma 115 mindir. Yenə deyirəm, paket kupçadır. Bax bura mətbəx hissəmiz genişliyində görürsüz, balaca. Yəni otaqlar deyil, mətbəxi balaca deyil, tam şəxsi tikili yaşayışdır. Magistral yolla cəmi 70 metr məsafədə Seyid Market, Zabratın qrupu arasında mərkəzi kanalizasiyalı, yenə deyirəm, kupçalı 115 min manat. Buyurun gəlin.